müstəqil Azərbaycanın gələcəyi də o qədər uğurlu və parlaq olacaqdır. Heydər Əliyev. Təhsil cəmiyyəti yerə apalan amildir. İlham Əliyev. Qoca və cavanda ağzı şeyləyir, Heydər cənnətlikdir, hamı söyləyir. Xalqının qəlbində məşal olmuşsan, ürəklə gözəl bir salmışsan, ədəb yaşarsız adını qazanmışsan. Odur ki, biz sənə rəhmət deyirik, gördüyün işlərə qiymət veririk. Ata Heydər bir tarixdir, bir vərəqlə oxu xalqın. Qəlbim coşsun, şeir yazdım adına, sən çatmışsan millətinin dadına. Xalqı qırılmazdan xilas etmişsən, xilas üçün ateşkəsə getmişsən. Baxmamsan soyuluna, qarına, xızır kimi yetişmişsən dadına. Uşaqlara gələcəyim demişsən, təhsilə də böyük qiymət vermişsən. Ata Heydər bir tarixdir, bir vərəqlə oxu xalqım. Siyasətdə dünyanı qabaqladın, siyasətdə düşmən yolun bağladın. Ağız əkək hər kəsə mühüm dedin, xalqına ən gözəl tövsiyə verdin. Tək dağıtdın qalitənin qabağını, qiymətlidir hər saatin, hər anın. Xalqımızın Atatürk olmuşsan, çölünlərə meydanı qurmuşsan. Ata Heydər bir tarixdir, bir vərəqlə oxu xalqın. Eli babam tamaşa, nəğməmsa başdan başa, qəhrəman yurdum yaşa. Bulaklardan ayrılar ve kömür candan. Azerbaycan, Azerbaycan, mülkem dayan Azerbaycan, dalgalanan Azerbaycan. Dağların başı qanlı, sinəsi yaşıl ormanlı, dərələri şirin barlı. Azerbaycan, Azerbaycan, mülkem dayan nəsillərin nəğməsi, ülfət görmək istəyən Azərbaycan gəlsin. Mülkəm dayan Azərbaycan, dalgalanan Azərbaycan. Ey bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, ana doğma, vətənimsən, ayrılar mı könül canda? Baxtaların bülbüllüdür. Azərbaycan, Azərbaycan, mülkəm dayan Azərbaycan, dalgalanan Azərbaycan. Vətənin rəngli bayrağı 1908-ci il Azərbaycan Azərbaycan Respublikasının prezidenti 2007-ci il noyabrın 17-sində Azərbaycan Xalq Cümhuriyyətinin prezidenti İlham Əliyev tərəfindən sərəncam imzalandı. 2010-cu il sentyabrın 1-də Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin iştirakı ilə dövlət bayrağını günün təmtəli atışı günü qeyd olunmuşdur. Artıq Azərbaycanda dövlət bayrağı meydanının 9 noyabrda atışı qeyd olunur. Meydanda çalınmış bayraq dirəyinin hündürlüyü 62 metr. Bayrağın eni 35, uzunluğu 70 metrdir. Təkcə çəkdə
Newton'dur. Guinness Dünya Rekorlar Teşkilatı 2010 yıl Mayın 29'unda Azerbaycan Devlet Bayrağı direği dünyada en hündür bayrak direği olduğunu hesap etmiştir. Aziz konuklar, size baktayırıb bugünkü tədbirimizdə iştirak etdiyiniz üçün təşəkkür edirik. O gün olsun bizim bacı qardaşlarımız bu tədbirləri Doğma Qarabağda keçirsinlər. Biz inanırıq ki, prezidentimiz ağıllı, uzaqgörən siyasəti nəticəsində bu qələbəni tezliklə qarab edəcəyik. Yurdun başları da qalxmayara, min dəfə dirilsiz ölsün bu canım. Fərəhlə üzümü sürtüb torpağa, deyim gözün aydın, dedik ki, bugünkü tədbirin təşkilatçıları Zəka və Ümumiyyət Maliyyələndirmə İctimai Birliyi və Zəka və Ümumiyyət Beynəlxalq Elmi İctimai Jurnalıdır. Yəni bugün burada bu təşkilatın nümayəndələri, rəhbərlər iştirak edir. Mən istəyirəm sözü Zəka və Ümumiyyət Maliyyələndirmə İctimai Birliyinin sədri, Zirvə Ziyarlar Təşkilatının vice prezidenti, jurnalist Elmira Ağayev'in bir buyurun. Hürmetli konuklar, aziz mektebliler, gençler. Tabii ki bugün bu tedbirin teşkilinde bizim mektebimiz devlet bayrağı, Azerbaycan Respublikası'nın devlet atributlarından en önemlisi olan hansı ki onun yolunda binlerle şehitlerimiz alganına boyandı. Ve bayrağımızın üzerinde de bu renklerden biri eksi olunur. Tabii ki bugünkü bayramın böyle mühteşem şekilde teşkili sizler içindir, genç nesil içindir. Gelecekte yani hangi ülkenin vatandaşı olduklarına daha derinden menüsesinler. Sağ olsun benim tehdit aldığım 13 sayılı mektebin şagirdleri burada iştirak edildiler. Ben sedafet verdiğine üzümü tutup teşekkür ediyorum. Ve tabii ki bugün burada bize ev sahipliği eden müzeyin Yasamal Rayonu Heydar Aliyev Merkezi'nin direktörü Namına Hanım Ömerova'ya ben öz teşekkürümü bildiririm. Ve bize yakından kömeği olan Tehmina Hanım Hacıyev'e teşekkürümü bildiririm. Ve benimle beraber teşkilatçı hanım Zeka ve Ümumiyyət Jurnalının baş redaktoru, Zirvə Ziyarlar Təşkilatının Gənclər Təşkilatının sədri, həmçəlik Fəal Ləman xanım Hacıyevaya təşəkkürümü bildirirəm. Çox üzüldü sayın ki, bugün bu zalın balaca olmağına baxmayaraq, amma nə qədər axın oldu bura, insanlar kənarda da qalıblar, bizdən inciməsinlər, birinci mərtəbədə sərgilənən rəsimlərə baxıb, vaxtlarını keçirən qonaqlarımızı da alqışlayıram, sağ ol deyirəm. Ve bizim gurur, iftihar yerimiz olan Azerbaycan bayrağına bir önem verir, değer verir, burada iştirak ediyor. Ve burada tebii ki fikirlerini bölüşecekler iştirakli bayrağımız. Onun manalarını tebii ki her birimiz bilirik. Üzerinde olan aypara, 8 köşeli ulduz ve onun hakkında daha geniş malumatı bizim tarihçilerimiz var burada. Onlara ara sıra söz verileceği konaklarımız var, hürmetli konaklarımız. Ve onlar arada bu barada məlumat verecekler. Hoş gelmişsiniz. Bir daha teşekkürümü bildiririm her birinize. Ve istedim Namına Hanım'ın fedakarlığına göre, bu güzel şeraiti bize yarattığına göre Zeka ve Ümumiyyət hem Mariflendirme İctimai Birliği'nin adından hem de Zeka ve Ümumiyyət'in adından Xanıma, Hacıyla Təhmina xanıma da təşəkkürümü bildirmək istəyirəm və icazənizlə sizə də təşəkkürümüzü bildirmək istəyirik. Rəhmət olmaqla yaxınlaşardır.
Biz işte hoş münasebetimiz için teşekkür ederim minnettarız size. Çok özellikle olmak için teşekkür ederim. Çok sağ olun. Ve hemçinin burada deməli Akademi Zəvsəliyev adına lisenin uşaqları iştirak edir. Dəyanət lisenin uşaqları və gənc istidadla lisenin uşaqları iştirak edir. Bugün siz həmən uşaqların əl işlərini aşağıda birinci mərtəbədə görmüşsünüz. Bayraq bayramla əlaqədar olaraq və müsabiqəyə təşkil olunur. İnşallah daha sonra şəhərin axarıyla dinləyəcək kimlər hansı yerlər dair olur, kimlər birincidir, kimlər daha yaxşıdır. Və bayramınız bir daha mübarək olsun. Təşəkkür edirəm, minnətdarım. İndi də sözü Yasama Rayon İcra Həkimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər üzrə Şöbə Müdürü Zöhra Cəfərova təqdim eləmək istəyirik. Buyurun, Zöhra. İcra Həkimiyyətinin rəhbərliyi adından şəxsən İcra Həkimiyyətinin başçısı İbrahim Əli Mehdiyev adından sizin hamınıza xoş gəlmişsiniz deyirəm. Və o cümlədən bu tədbiri keçirmək təşəbbüsündə bulunan şəxslərə minnətdarlığımızı bildiririk. Heydər Əliyev Mərkəzinin direktoru Naminə xanımla və mərkəzin bütün əməkdaşlarına, kollektivinə minnətdarlığımızı bildiririk. Və bir neçə kəlmə ilə mən icra hakimiyyətinin bu bizim müqəddəs hesab etdiyimiz atributlardan müstəqil dövlət kimi atributlarımızdan biri olan dövlət bayramı ilə əlaqədar vaxtınızı çox almamaq üçün mən proqramla tanış olmuşam. Qayət qədər zəngin və rəngarəng bir proqramla təşkil olunur bugünkü tədbir. Ona görə də siz vaxtınızı çox almaq istəmirəm. Sadəcə olaraq bir məlumat vermək istəyirəm ki, icra hakimiyyəti tərəfindən dövlət bayrağı ilə əlaqədar qayət qədər çox saylı tədbirlər keçirdi bilgiyə qədər və dövlət bayrağı ilə Respublikamızın digər atributları ilə əlaqədar kifayət qədər marifləndirici tədbirlərimiz olub və bir məsələni vurgulamaq istəyirəm ki, nəinki Heydər Əliyev mərkəzində icra hakimiyyətinin keçirdiyi bütün tədbirlərin əsas mahiyyəti ondan ibarət olur ki, bu kimi tədbirlər sonradan marifləndirici və kütləvi çoxsaylı tədbirlərin keçirilməsinə təkan verir. Yəni, burada tədbir keçirilirsə, bu tədbirin iştirakçıları və bu tədbirin materialları ilə tanış olan digər şəxslər, idarə, müəssisə, təşkilat rəhbərləri yerlərdə bu kimi tədbirləri keçirməlidirlər və bizim nəinki burada iştirak edən gənc nəsil nümayəndələri, digər idarə, müəssisə, təşkilatlar deyəndə biz təhsil, səhiyyə, orta ixtisas, ali təhsil müəssisələrində oxuyan tələbə və şagirdlərimizi də nəzərdə tuturuq və o cümlədən bir məsələni vurgulamaq istəyirəm ki, bəzən bizim kütləvi informasiya vasitələri televiziya ilə, müxtəlif kütləvi informasiya vasitələri ilə dövlət atributlarımızla əlaqədar sorğu keçirəndə çox təəssüf ki, bizim hətta yaşlı nəsil nümayəndələri bizim atributlarla əlaqədar kifayət qədər məlumatlı olmadığını nümayiş etdirirlər və bu bizə mənə elə gəlir ki, layiq olmayan bir haldır. Ona görə də bu kimi tədbirlərin əhəmiyyəti böyükdür. Ona görə də tədbiri keçirənlərə bir daha çox sağ ol deyirəm və arzu edirəm ki, bu kimi tədbirlər davam edici xarakter daşısın. Sağ olun. Güzel bayram münasibətilə mənəslərinə təbrik edirəm. İlfa Dəşəyli Bakırın musiqisi Aykəniz Məhrəmlidir. Sözləri isə Mərcan Santuzluya qayr olur. Azərbaycan bayramı. Hayvan kaldırmasın dinlendiren hayvan.
sensiz anlarım. Dünyalarım sorarım, sorarım. Milletimin kendisini sen bayram. Yaram sorarım, sorarım. Ulu önden her inanımı, her inanımı alırım. Doğruram sevgisinden, sevgisinden güç alırım. Thank you.
Ve ben hem de bir Qarabağlı ziyalısı olduğum için isteyelim ki ile bayrağın yazdığım 19 bin şehide hakkında olan kitaplardan seçmelerin merhumlar için ilk defa burada açıklayacağım 15 neferi bayrak üstünde öldürdüler. 4 neferin altına bayrak sokarak öldürdüler. Ve hatta en büyük faciamız olan Mardini rayonunda geçmiş Mardini Hazreti Birisi 1990'ın Zimaya duyulmasına 279 numaralı Beran'la Kocaman rayonu satı alıp hemen rayona 5 Azerbaycan'da yaşayan kendi var. Bir Kırk kentten 35'i Ermeni kendidir. Yani orada Zor Balayan'ın ata ve anası ve Yavuzunlu'dan Kentot'tan ve Nenci'dendi. Ve hem Karadağlı kendi, yani Kurulat Mervas'ın deminki olabilse bilmeyenler olabilir, Muhammed Nendolar, Kurafet'in Kocaman, Karadağlı kendi. Bu Karadağlı kendi, Azerbaycan'ın Qarabağ Muharibesi'nde en büyük faciası. Değer mülki portalıdan değerli. Ve niye? Bak merak ki onun tehlikası olun diye. Sadece bayrak münası olup ona göre olduk demek isterdim. Her kendi alanı sonra biz son 7-7-6 olsun ikinci ve söz vermiştik ki her hafta bir kendimiz atıyoruz. Bir hafta sonra 900 yılda hocalıyız. Her kilometre 10 şıklık insanların başı kesip top oynama, arkadaşlarımız olmasaydı başka şehirde diyerdim vesaire belli ve orada bir Qarabağ binanı Ermeni'ndir, öldürmeyeyim seni, aparım verim Allah ver diyen orada bir kıvaltı olur, rahmetli bir yarımlar. Ve orada bir nüansla beni çok özüne çekir bayrak meselesidir. O bayrağıyla, o Ermeni zabiti bayrağıyla ayak kapısının çekmesini sildirmek için Azerbaycanlı 10 sürdürler bizde. Kusurla da her bir hafta giyebilirler olanlar. Ve 10 nefer birincisine deyip ki bayrağı götür ayağınızı. Ve tabi ki bizim Azerbaycan yetkisinde öyle sözler var ki o fikri çaktırmaya acil. Açına gel. Böyle söz tapabilir miyim? Biz bir de sözle oynayamadım ki. Ama dehşetti. O sahneyi çektire bil. Ben prodüksör olmama hazırım. Benim bir müşteri isterim. Ben onu çektirek o filmin ağrısını, acısını, Qarabağ muharibesini o. Hemen ki o en zavrı oradaki bölümünü inandırır siz ki ona bakan yani tahminen görürüm onu ki ona bakan tamışaçı yaşından asıl olmayarak her silahı gibi doktor bakmanın hiç kalmaz. Gelirəm dövlət bayrağına, onu bilirsiniz ki, bizim 9 dəfə bayrağımız dəyişmiş, 8-10-cu ildə. Birinci bayraq kırmızı və 18-ci ilin 9 noyabrıdır. Hətta müstəqillik. Yəni bizim xoşbəxtçiliyimizə baxın, bizim Azərbaycanın xalq cümhuriyyəti silah bəyannaməsini elan edir ki, biz şəhərdir. 18-ci ilin mayın 27-dən 18-dən keçən yıldır. Buna da şükür. Bir təsəvvür edin, hansı bayrağından yaşayırız? Bütün bayrağın dövlət bayrağı müəllim tamamıyla doğrudur. Biz dövlət bayrağını gəncəyə də gələndə olur. Amma Nuraqın 9-unda Nazirlər Şurasının sədri Fətəli Xan Toylu elan edir və bütün necə kimdirsiniz burada Azərbaycan bayrağı namanları biz alqışlayırız. Eləcə də həmin çıxış çox alqışlanır, çox heyfli o zaman indiki kimi çəkmişlər yoxdur və o ancaq stenogramla da öz əksini tapır ki, sözlə ki, kim necə ağırlıq ilə sevmişdən filan. Təbii ki, bu qərarı biz alışlayırıq. Və 9-cu bayraq çox yaxşı bir haldır ki, həmən 2-ci bayrağımız oldu. Yəni 18-ci noyabrın 9-cunda qalxan bizim bu üçtəyini bayrağımız, hansı ki 4-cü rəngdə biz deyirik A rəngdir, hansı ki Ayparayın 8-cüşərinin. Və bu 9-cu bayraq oldu bu 2-ci bayraq. Yəni 18-dən üzrə bəri gedən bu 9-cunu deyilən. Təbii ki, bunları biz 20-27-də bir bayraqımız oldu. Bir keçmiş bir bayraq oldu, 1-1-2, 22-3-də bir bayraq oldu. Sonraki illərdə görürsünüz ki, 32-də 2 dəfə bayraq dəyişdi və s. Amma 28-ci aprel 20-ci ildə bizim əlimizdən alınan o bayraq ürəyimizə keçdi.
Yani ne yaxşı ki o vaxt Azərbaycandan xaricdə və ya Azərbaycanın özündə yaşayan Azərbaycan xalqının görkəmli şəxsləri indi susaraqdan, təbii ki, və imperiyaya qarşı, yəni Sovetlər İttifaqı yaranmışdı, onlara qarşı mübarizə aparmaq çətindir, amma bunları yaşatdılar. Bu bayraq yaşandı tam 70-dən sonra, bilirsiniz ki, oktyabrın 18-ci 1991-ci ildə, hələ biraz da ondan öncə 5 fevral 1991-ci ildə artıq bu onun haqqında. Yəni bu bizim milli, birazdan sonra biz, bir həftə sonra bir bayramı da qeyd edəcək. Yəni o həmin dirçəliş gün o bayraqlar gəlmiş bura. Yəqin ki, yaşlı nəslin xatirinə düşər ki, o bayraqlar dalğalanırdı burada. Yalnızca salın. 98-90-91-dir. Amma burada bir neçə nüans da ortaya çıxır. Və təbii ki, elə şeylər var ki, biz fəxr edirik, bunu deməliyik. Amma bəzən də elə məsələlər var ki, indi hər şeyə ola bilər bir dəri alırsınız elə, onu qəbul eləmək lazımdır. Amma ola bilər ki, bizim ağırlıq tanımadan belə bir rahat deyər ki, onu da o tür qiymətləndirmək lazımdır. Siz özünüz, siz də bizim müstəqilliyimizə. Bir adam səs yəni, müəyyən eləmdə 91-ci ildəki GKÇP deyil, GKÇP deyil. Yəni, 23-cü Ağustos nəzərdir. Hələ o zamandan bir həftə ötəndən sonra da Sovetlərə birləşmək şüarı ilə bizim bəzi deputatlarımız çıxış edirlər. Siz bunu televizyonda, ekranlarda, tutulanda görürük, biz görürsünüz dedi. Amma hər şey, çox şey, arxada qalır. Amma çox şey də, bəlkə də hər şey hələ qabaqdadır. Məsələn, mən 900 işğal olunmuş kəndin siyasını hazırlamışım. Biz bu müharibədə nələr etdik? 1980-ci ilin 88-ci ilin fevralın 11-dən başlayan bu Qarabağ müharibəsində biz üst üstə az kiçili böyülü 900 yaşayış mədəlisi və bu elə bir dərddir ki, bunu sözlə ifadə eləmək olur. Bələr inzibatə arası bölgüsünə görə deyilmiş, onun üçün rayon üstləmişdir. Və nə yaxşı olardı ki, bu kəndlərin, bu rayonların hər birinin keçmişdən rayon partiya komitəsinin binası deyirdi, oralar da dəyişmişikdir, rayon icra hakimiyyətinin binasıdır. Kəş bu bayraq dalğalanaydı. Ən böyük arzumdur. Mən o günü görüm ki, Şuşada, Xankəndində bu bayraq dalğalanır. Və hesab edirəm ki, deyib, soyusa ürəyim köksümün altında, inanım oldu ya mən yanmalıyam. Ömrü sürürəmsə mən bu həyatda, kiməsə, nəyəsə inanmalıyam. O inan bizi yaşadır. Mən bilən siz də məndən şərik olarsınız ki, düdümüz sonluyuz. Hələ ümidimiz var. Baxmayaraq ki, 20 neçə illər vaxt keçir hər bir rayonun alınmasından. Amma inşallah o qələbə günündə biz görüşəcəyik, görəcəyik və mən bir şeyə daha çox sevmirəm. Bax, elə bizim vaxtlıq yerləşdiyimiz məkanlar. Demək olar ki, 100 metrində də bir bayraq meydanı var. Bir bayraq parkı var. Və Aznev bayraq meydanı vardır. Hökumət evinin binası da bayraq yeri var, meydanı vardır. Şəhidlər müqəddəs bizim tapınaq yerimiz, ziyarət yanım, o şəhidlər yabanda böyük parmaq. Amma nə yaxşı ki, 2007-ci ildə bu söhbətlər getdi və 2009-cu ildə bu bayraq özə hamımız yəni ki, sevirdik və mən də sevirəm ki, bizim bayraq dünya dövlətləri əgər belə deyilsə, Guinness-in rekordu ən ucadır. Yəni, 162 metr belə deyil. Yəni, bunu mən o xərciyə məsləhətini qoyuram bir tərəfdə. Təbii ki, fəxr edirik və idmançılarımızla da fəxr edirik, ziyanlarımızla da fəxr edirik ki, hansısa ölkədə bizim bayrağımız qalır. Fərqi yoxdur, onun idmançısı qaldıran və yaxud da hansısa inəqamcılar qaldırılır. Amma bu bayrağı gələn o söhbətin üstünə ki, bu görəsən Şuşada qaldırmaq bizə qismət olacaqmı? Və bəlkə də mənim arxamda olan bu gələcək nəsli hansısa bir övladı qalacaq elə Xankəndə suya, o izə başlayacaq. Və mən hesab edirəm ki, bu olacaq və sözümü bu tonla parmaq istəyərdim ki, təbii ki, dövlət patrimonudur bayrağımız. Oradakı bu rəhlərin hər birinə biz hörmətlə yanaşmalıyıq və hər birinin mənası var. İstər bizim o bərpasını, yəni o dövlətin ki, bərpa eləmişik biz onu, nə yaxşı ki, bu oldu bayrağımız. Mən çox sevinirəm. Yəqin bir tarixçi olaraq, tədqiqatçı olaraq daha çox sevinirəm. Ona görə ki, siz bilirsiniz ki, başqa rəhlər də işlənir. Yəni, mən bəlkə də 91-dən 92-yə çıxmazdım, əgər bu rəhlərin sırasında
başka renk olabilir. Allah bizim bayrağımızı korusun, bu bayrağımız da Şuşa'da Han kentinde gün oynatlar. Sağ ol. Bu hiçbir insanın ağlına gelmedi, tesadüfe gelmedi. Ama gördünüz, köyünde yanıca da aldı. Yani her şeyi zaman gösterir. Şimdiyse sözüm Azerbaycan Respublikası Tersin Hazirliğinin Ekonomi Terbiye ve Tezirbaşı'nın İlmesesine Şöbe Müdürü, Azerbaycan Yatışlar Birliği Müdürü, şairi pedagog, şairi publisi, Metanet Hanım Uluşurban diyor. Buyurun. Nazim Tatlıoğlu geniş çıkışında birçok adil məqamlara toxundu. Mən çox danışmayacağım çünkü tədqiqatçı alimimiz olduqca məzmunlu danışdı və ibrətamiz sözlər dedi ki, həqiqətən də bugün burada bizim gənclərimiz gələcəyin qurucuları əyləşir. Və onlar yəqin ki, bu günün hadisələrindən, keçmişin hadisələrindən, bu günün yaşantılarından neyse özlərinə bir ibrət çıxardırlar, neyse bir dərs götürürlər. Bəli, bizim bayrağımız hansısa məruzəyə təzik qalıb, tapdanıb, nələrsə olub, nələrsə onu demirik. Çünki Nazım Əli dedi, heç lazım da deyil bəzi məqamları yetirin, burada çatdırmaq. Amma məhz bu günləri bizim gənclərimiz bunları eşitməlidir ki, özlər hazırlıq bilsinlər. Hələ bizim qarşıda illərimiz var, əsrlərimiz var, gənc nəsillərimiz var ki, o bayrağı uzaq tutmağa, o bayrağı qaldırmağa. Bugün Xəzərin ucağında lövbər salan, Xəzərin köksündə ucalan göyləri dələn bayrağımız sabah daha yüksəklərə uzalacaq inşallah həmin bu gənclərimizin əli ilə. Bugün əlamətlər gündür. Bu əlamətlər günü təşkil etmək Elmirə xanımın vəzifəsi olmuşdu. Mən bunun üçün təşkilatçılara təşəkkür edirəm. Bugün bayrağımız ucalır Məmməd Əmin amalında, yüksəklərə qalxır Məmməd Əmin fikirlə və Heydər Əliyev ulu öndərimizin fikirləri ilə, amalı ilə yaşayır, onun davamçıları. Əlbəttə ki, Heydər Əliyevin istədiyi kimi bayrağımız ucalarda duracaq, hər zaman dallanacaqdır. Hələ qarşıda illərimiz var, hələ nələr görəcəyik yaxşı mənada, Qarabağda dallanan bayrağımızı görəcəyik. İnşallah daha yüksəklərdə, Nazım Məlimin dediyi kimi hər hansı sahədə olur olsun, öz sahəsində görə bayrağımızı ucaldan gənclərimizi görəcəklər. Mən bu yaxşı söz verdiyim kimi çox danışmayacağım. Bir müəllimə kimi onu demək istəyirəm ki, bugün mənim şagirdim burada əyləşib. Hayır, elin sağlıcısına sözü veriyorum ve sonunda tedbirin iştirakçılarına teşekkür ederim. Sağ olun. Al güneşim bayrağım, od ateşim bayrağım, düşmən gözü tökməyə yüksələsən bayrağım. Rəssam, ürəyimə Azərbaycan bayrağı çək. Dalgalansın küləklərdə, Azərbaycan günəşi çək, qoy qızarsın üfüqlərdə. Rəssam, ürəyimə Azərbaycan bayrağı çək, Azərbaycan heykəli çək, qoy ucalsın ürəyimdə. Sənə qurban ürəyimdə Azərbaycan, Azərbaycan. Bayrağına qurban özüm, ey bayrağım, canım, gözüm, sənə vardır ki cəsədüm. Paytaxtımın səmasında var olasam, səni daim ucalasam, ucalasam. Yüksəlirsən Məmməd Əmin amalında, yüksəlirsən şəhidlərin al qanında, sevilirsən el yanında. Ey əzizim, al bayrağım, var olasan, səni daim ucalasan, ucalasan, ucalasan. Sen ne kaldın? Eli yaşadın, sen ne kaldın?
gözlerinden kaydı kendini. Allah'a söyle şu balayı, Allah'a söyle şu balayı. Şükürüm onun burada yerden, şükürüm onun burada yerden. Kendim, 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 kendim. Sözü Zirve Ziyalılar Teşkilatı'nın prezidenti, Azerbaycan Devleti İnşaat Mühendisler Enstitüsü'nün müellibi, tanıklı şirası Minaya Hanım Fevzullah'a verin. Buyurun. Buyurun ve eksik bir gündür. Esen yanımlar. Ben de ölçenin devletinin geldiği atributu olduğu için bizim de ölçenin onun verici atributlarımız var. Ve bugün biz bayram ilmi bayramı değil. Buna göre de biz ki Mehmet Emin Resulullah'a her an bir defa ulaştırdık ki bir defa kalkan bayram bir defa ilmiyor. Hem de sen bugünkü günde bu bayramı o sürdürdük ki her yerde biz bunu ilerisinde onu değil miyiz? Aziz babalar, bayramın
da burada, bazenler ben oraya söylentileri başlığı altında bakıyorum. Çok söylentiler oldu, bazenler de uzanmıştı. Ve ben diğerdim ki, fark öyle bir şeydi, yani o saçmamazlar var, olur. Nerelse o da şeyler, başka tehlikeli görebilir. Ama bugün ben çok şahım ki, biz olarak başka bir dağılıyoruz. Yani ülkemizin iktisadiyatı, sanayisi, her bir sahada yükselişi, inşafı ya da o bizim müşterilerimize gözüm yoktu. Yani bizim inşafımız, onların kendini yapılandığı, olan neyi gittiği de biz bilemiyoruz. Ben bunu yakak ediyorum. Bugünkü günde de bu bayramı teşkil edilen bizim bizler kişilerimizden, hanımımız, Elbera Hanım'ı, Leman Hanım'ı, çok olan hayal tanıklardılar. Ve tedbirleri kesip geçirdiler. Ben onlara öz teşekkürlerimi bildiriyorum. Size de gelenlere de hamıya burada kimin emeği geçirse hamıya öz teşekkürünü bildiriyorum. Bir daha ezgi babalar sizi tebrik ediyorum. Geleceğimiz inşallah itibarlı ellerdedir. Ben affedem ki siz geleceğimizin en büyük insanlarını çevireceksiniz. Sağ olun, çok sağ
kutlamamız gerekiyor. Adlı tedbirde uzunluğu faatına göre Aynur Eliyeva'ya ve Pirhan Ümmetova teşekkürnamemizi bir tebrik edeyim. Ben de olmak için.